Bu cümleleri yığın bir yere. Bu cümlenin cümlesini dedim size. Bu cümlenin cümlesi. Təqva ne verir mənə? Təqva mənə iti düşüncə. Ayırt eləyə bilirəm haqqı batıldan. Məlumatları yığıram. Ayırt eləyə bilirəm. Təhlil eləyə bilirəm. Və o təhlillərimin mərkəzində dayanan məsələ haqq olur və Allah olur. Təqva mənə çəkir Allah'ın. Təkcə məlumat deyil ki. Ola bilər birinin iti baxışı var. Ola bilər bir insanın iti düşüncəsi var. Amma o məlumatları yığır, haqdan üz çevirir. O məlumatlar onda sual yaratmır. Daha da məlumatları çoxaldıqca Allah'ı inkar edir. Görürsünüz də bugün məsələn elm gəlib bu səviyyəyə çatır. Mən o gün bir dəfə bir fiziklarımızdan, bir fizika sahəsində bir doğrudan da böyük bir şəxsiyyətdir. Azərbaycanlı da onun məqaləsini oxuyuram. Gəldi çatdı bu yerə ki, deyir, özü də qətiyyətlə deyir, mən deyir, deyirəm ki, mən materialistəm, idealist deyiləm. Böyle bu cür nədir? Allah deyirsiz, yaradan var, boş söhbətdir. Get-gedə elm inkişaf edib, təkamül nəzəriyyəsi var. Biz tapmışıq həqiqətləri, Allah boş söhbətdir. Göt təkamül nəzəriyyəsi ilə Allah inkar olunur. Bu nə dəxli var buna? Mən kəşflər edirəm, Allahı inkar edirəm. Gözəllikləri tapa tapa deyirəm, Allah yoxdur, bunu yaradan yoxdur. Belə şey olur. Daha da mən Allahımı tapmalıyam. Elm mənə bəzi vaxtlar daha da Allahdan uzaqlaşdırırsa, bu daha da çox pis bir şey. Çox pis bir şeydir. Elm mənə kəşf eləməyin yolunu açır. Elə hey kəşflər eləyirəm, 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 amma özümü kəşf eləmirəm. Hər şeyi kəşf eləyirəm, özümü kəşf eləməmişəm. Özümü itirmişəm, özümü axtarıb tapmıram. Özümü tapmıram, mən kiməm? Mən hardayam? Mən niyə yaranmışam? Niyə Allah məni yaratdı? Hara gedəcəm? Elm məndə bu sualları yaratmır. Hə, kəşflər elə. Xeyri yoxdur demirəm, ha, xeyri var. Amma o kəşflərin içində özümü kəşf eləmirəmsə mən bədbəxtəm. Mən bir yaxın, bir neçə il bundan qabaq daha doğrusu, yolla girdim, gördüm bir dənə məqalə vurublar, üzr istəyirəm bu ifadəyi görüm. Bir dənə it şəkli vurublar, məqalə, daha doğrusu bir elan vurmuşlar, it şəklində vurublar, bir qara it, altta da yazıb bir nəfər ki, itimi itirmişəm, kim tapsa bunu filan qədər pul verəcəm, altta da nömrəsini qoyub. Buna baxdım, biraz öz-özümə fikirləşdim, gedirdim, insan bəzi vaxtlar itinə verdiyi dəyəri özünə vermir. Özünü itirib, özünü axtarıb tapmır bəşər. Bir dənə qara iti itib, elan da qoyub, afişa da vurub, hara baxırsan ondan yazılıb, nömrəsini də qoyub, pulla dil verəcəm. İtini tapana pul verir, özünü axtarıb tapmır bu burulğanlı həyatın içində. Bir özü də tap. Nə üçün gəlmişəm mən bu dünyaya? 70 il üçün gəlmişəm bu dünyaya. Nə qədər insan özünü cılızlaşdırar? Həyat elə bu qədərdir. Gəlib qiyaməti də danıram. Gəlib axirəti də danıram. Hən danım qiyaməti, axirəti. Ölümü də dana biləcəm. Ölüm ki dana bilmirəm. Allah Şəhriyar rəhmət eləsin. Deyir, yuvanan da gedir, yuvanmayan da. İnanan da gedir, inanmayan da. Get ha getdi, sənin xəbərin yoxdur. Oyanan da gedir, oyanmayan da. Hamız gedirik. İnkar eləyən də gedir, inkar eləməyən də gedir. Gedirik. Hara gedirik, bilmirəm amma gedirik. Hə, inkar elədiyindən ora yoxdur, amma ora gedirsən. Deməklə deyir ki, ora yoxdur, ora gedirəm. Özü də anbağın gedirəm. Neçə dəqiqədə danışıram? 20 dəqiqədə danışıram. 20 dəqiqə ölümə tərəf getdim. Təkcə mən yox, siz də. Hamımız getdi ora. 20 dəqiqə oradan uzaqlaşdıq. Gedirik, get ha, getdi. Hə, inkar elə. Hamımız gedicik cavab verməyə. Ola bilər insanda iti düşüncə var, yenə deyirəm sizə, İti fikir var, tez fikirləşmə var. Amma o fikirlər insanı Allaha tərəf yönəltmirsə, haqqa tərəf yönəltmirsə, o pis bir şeydir. Əksinə səbəb olur, mən haqqdan üz çevirirəm, yenə pis bir şeydir. Məlumatın çoxluğu deyil ki. Üz nəyə bənziyir? Baxın, güzgüdür. Güzgün üzünə toz torpaq qodum. Nəsə göstərəcək? Çirklidir, göstərmir. Güzgün başladım silməyə qəşəyin. Siləndən sonra hara tutdum onu göstərəcək də. Fırlatdım onu hara zibilxanaya. Nə göstərəcək? Zibillik. Ya bundan yaxşı idi, çünki toz torpaq göstərirdi. Yəni zibilliyi göstərir. Məlumatları yığırıq, sanki qəlbi təmizləyirik. Təmizlədik, təmizlədik, güzgünü təmizlədik, təmizlədik. Bu güzgünü təmizləyəndən sonra haqqa tərəfi üz tutmaq əvəzinə fırladır hara? Zibilxanaya. Bunun fırlat gülüstana, bağa.
Bunun burada ne işi var? Zibilxana göstermeye ne ihtiyacı var? Bu kadar təmizləmişsən, yığmışsan məlumatları. Ümumiyyətlə, o məlumatları sənə kim verdi? O məlumatlar sənə hardan? Necə düşünürsən? Bu düşünmeyi sənə kim verdi? Bu ağlı sənə kim verdi? Bu fikirleri sənə kim verdi? Bu aləmi kim yarattı? Bu yaradılış aləmi nə qədər nizam var, intizam var? Niyə bunlar məni Allaha haqqa tərəf yönəltmir? Güzgünü fırladırama tarafı, o tarafı. Fırlat. Fırlattı. Allah onu istəyir, insan bunu edir. Ona görə bizim dinimizin də sözü nədir? Dinimizin sözü budur ya. Hər adama da deyir elm vermə, məlumat vermə. Çünki o məlumatları yığacaq, nə edəcək? Öz xeyrinə istifadə edəcək. Haqqa istifadə eləməyəcək məlumatı. Zay bir yerə istifadə edəcək. Ona görə hər adama da din deyir elm vermə, məlumat vermə, hər adama dərs öyrətmə, din bunu deyir. Çünki ziyandır, bu bədbəxt eləyəcək. O çünki inkişaf elədikcə, inkişaf elədikcə, İslam'a zərbə vuracaq. Əl-Əl-Əsəlamın sözünü deyirəm sizə. Kumeyl deyir, Əl-Əl-Əsəlam tutdu əlimdən. Əxəzəbiyyədi əmirul müminin Əli ibn-i Əbi Talib. Əlimdən tutdu, Kumeyl deyir. Kumeyl, Əl-Əl-Əsəlamın xas sirdaşı. Harada Əl-Əl-Əsəlamın belə yadıza düşsü, 4 dənə, 5 dənə dostu, biri Kumeyl yadıza düşsü. Kumeyl belə insan idi. Deyir, tutdu əlimdən, deyir, çıxartdı məni Kufədən. Deyir, Kufənin deyir, divarlarından çıxdıq, elə ki divarlardan çıxdıq, səhraya gəldik, çatdıq, tənəffəsə suada, Əl-Əl-Əsəlam bir dənə nəfəs çəkdi, deyir, dərindən, bir ah çəkdi bir dərindən. Deyir, mənə baxdım, nə olur? Dedi, ya Kumeyl, yəni başladı danışmalı. Dedim, bəli. İnnə hazihil qulub əvəiyyə. Bu qəliblər ki var hamımızda. Qaba bənziyir. Fəxeyruha əvəaha. Ən yaxşı qab, ən böyük qabdır. Kimisini tutmazdı. Düzdür. Yağış yağır, biri stəkan qoyub, o qədər su götürür. Biri götür, bir vedrə qoyub, o qədər götürür. Biri çən qoyub, o qədər götürür. Kimin qabı böyük oldu, o qədər yaxşıdır. Adam da var qabı götürüb, amma əksinə qoyub. Düzdür. Ona deməklə deyil, su tökülməyəcək onun qəlbinə, qabı əksinədir. Qabı çevirib, çevir onu bu tərəfə, bir damla düşsün ora, haqqa qulaq az, ziyanlı olsa belə. Qabı çevirib, çevir, qırağlardan tökül deyir. Əl-Əsəlam buyurdu, ən yaxşısı, ən böyüyüdür. Ondan sonra dedi, Kumeyl, fəhvaz ənni ma əqulu lək. Dediklərimi unutma ya. Həni siz də unutmayın? Dediklərimi unutma. Buyur. Ondan sonra bax, mən bunu oxuduqca sanki o Əl-Əl-Əsəlamın o sifətində olan cizgiləri çəkirdim özümdə. Necə danışıb, sanki onları bir anlıq yaşadım özümdə ki, necə danışıb Kumeylə bu, ürək yangısı ilə danışıb. Ondan sonra buyurdu, Kumeyl, innə hahuna lə elmən cəmma. Bilirsən burada nələr yatıb, sinəsinə vurur. Bilirsən bu sinədə nələr var. Nələr var bu sinədə? Ləv əsəbdü ləhu həmələ. Adam axtaram danışım. Tapa bilmirəm ki. Tutumu yoxdur insanların. Demək olmur da bəzi vaxtlar. Düsön pis yerə yozarlar. Düsön başa düşməzlər. İnsanlar bəzi belədir. Bəla əsəbdü. Kumeyl tapmışam, ha? Dedim, tapa bilməmişəm, tapmışam. Adam tapdım deməyə. Amma xain idilər. Qorxdum ki, mən onlara deyərəm, su istifadə eləyərlər. Dini dünyaya körpə eləyərlər. Necə deyim mən onlara? Xaindilər. Kumeyl tapmışam iti düşüncəli insanlar. Gözəl dərkən mail olan insan, nail olan insanlar. Amma Kumeyl onlara qorxuram deyim. Deyərəm, məlumatları çoxalar. Sonra dinə quyu qazarlar. Onlara mən demək istəmirəm bunu. Necə deyim mən bunlara? Sənə dərddə bu? Yəni, bəsirət yoxdur. Təhlil yoxdur. Verəcəm ziyan olacaq. Necə verim? Xainə mən necə elm öyrədim? Ondan sonra dedi, Kumeyl, tapmışam. Başqalarını da tapmışam. Amma xain deyirlər, bəsirətləri yoxdur. İndi bu tərəf. Təhlil yoxdur, düşüncə yoxdur. Demirəm, məni istəmirlər. Məni istəyir, başa düşməyəcək dediyimi. Sabah bir dənə şübhə atılacaq, meydana çaşıb qalacaq, itirəcək özünü. Təhlil eləyə bilmir. Haqqı müdafiə eləyə bilmir. Aldıracaqlar onu.
Aldanacaq o. Şübhələrin müqabilində azacaq o. O qədər yetişməliyik ki, təfəkkür baxımından bir həddə gəlib çatmalıyıq ki, sabah bizə zeyhnimizə şübhələr atan kimi çaşıb qalmayaq. Musa Peyğəmbər Firon onu böyütdü. Hadi. Musa qoydu onu çıxdı. Vəziyyət belə idi ki, Musanı öldürmək istəyir, Musa çıxdı getdi. Qaydanda bir güclə, qüvvətlə, qüdrətlə qayıtdı Musa. Əlində əsası var idi. Baxma, balaca taxtadır. Allahın qüdrətidir. Qayıtdı Fironun yanına. Firon baxdı ona. Baxandan sonra gördü qüdrəti var axı. İndi deyir, bunu neyneyim? Bundan vuruşmağın mənası yoxdur. Bunu alım ələ. Bunun nüfuzundan istifadə edeyim. Qayıtdı bir sənədə ayədir. De Musa, ələm nurabbikə fina vəlidən. Səni biz böyütmədik. Ağışımda böyüməmsən Musa. Doğrudan ne oldu bax. Allah bəzi vaxtlar insanın qatilini öz ağışında böyüdür. Yəni demək istəyir, çox acizsən. Səni qucağımızda böyütmədik və ləbistə fina min umurikə sininə. Neçə ilivi bizim yanımızda keçirmədin? Atalıq elədim axı sənə. İndi bu cavabını ne cavab verirsən bana? Böyle düz deyir axı. Musanın cavabına bak, Quranda ayədir. Dedi, Firon, niyə görə mən atamın qucağında böyüməməliydim, sənin qucağında böyüməliydim ki? Xeyr ola. Niyə sən bizim atalarımızı öldürməliydin, bizlərin bu Bəni İsrail atalarsız qalmalıydı, sonra da sən ağışında böyütməliydin bizi? Xeyr ola. Niyə görə mən möcüzə ilə yaşamalıydım, Allah məni möcüzə ilə yaşatdı, niyə? İndi mənə minnət qoyursan, bizə neyə bənziyir? Elə bir nəfər salıb bir nəfəri cəncələ, salıb da cəncələ bunu. Bu yazıq da indi üzü gəlmirdisin ki, indi bax bu qədər cəncələ salmasan başa düşdü. İndi bu vəziyyətdən çıxmalıyan pul ver. Bu da özünü qoyub bilməməzdir. Gör başa düşmür. Belə insanlar var, heç nə başa düşmür öz aləmində. Salıb buna cəncələ indi pulunu bu verməli, çıxartmalıdır vəziyyətdən pulu da vermiş. Bu da yazıq gedib düşüb borca xərcə. Ondan sonra bu ayılıb indi. Qayıdır deyir ki, mən verirəm sənə borc kimi ya yenə də. Belə də yox. Borc verirəm sənə. O pulların hamısını get qaytar mənə bir dənə borcdu. Düzdür? Buranın qulağısı yaxşı. Bu da verdi buna borcudur. Buyur. Cəncələ salam verdi buna borcu. Götürdü indi buna borcu verəndən sonra gedir hər yerdə danışmağa ki, mən falan kəsə borc vermişəm, amma o mənim yanımda gözü kölgəlidir. Bir deyir, iki deyir, üç deyir, axırda həmən şəxs gəlir bunun yanına. Deyir, qardaş, orada burada görürəm çox danışırsan, mən nə vaxtı danışmıram. Amma sənə gəl bir kəlmə deyim, buyur. Xeyr ola, mən borca düşməliydim, sən də mənə borcu verməliydin, sonra da borcumu bağlamalıydın ki. Bu borcu mənə kim salıb? Sən salmamısan. Bu vəziyyətə sən məni qoymusan da. Niyə görə mən bu vəziyyətə düşməliydim, sonra sən mənə borc verməliydin, sonra borcumu bağlamalıydın, sonra hər yerə danışmalıydın ki, bunun borcunu mən bağlamışam. Niyə mən bu vəziyyətə düşməliyəm ki? Niyə bu hala qalmalıyam ki? Başa düşürsən? Firon şübhə atdı. Musa təqvalı da elmli də məlumatlıdır. Şübhəyə cavab. Sən səhv deyirsən. Sən deyildin ki, sən deyildin ki, cavab deyil. Quranda ayədir ya. Firondan görün ayəyə bax buyurur. Yəsumunəkum su'əl əzab. Axır sözlərlə bitirirəm. Deyir, Firon bəni İsrailə elə əzab verirdi ki, misli görünməyən əzab. Yəsumunəkum su'əl əzabı tərcümə edirəm. Deyir, qoyun kimi əzab otlağında otladırdı. Qoyun kimi əzab otlağında otladırdı. Yəni, həm qoyun eləmişdi, həm əzab verirdi. Başa düşdü dedi, həm avam eləmişdi, həm də əzab verirdi. Xeyr ola belə olmalıdır ki. Öldürür. Hamını öldürə getdi. Axırda atalarsız qalır cəmat. Niyə belə olsun? Cavab verdi yerində. Ələnəsəlam buyurur, var bəzi insanlar. Demirəm yoxdur. Verərəm onlara, onlar məni çox istəyirər, elmimdən verərəm onlara. Amma onların bəsirəti yoxdur. Sabah aldanacaqlar ki, üç dənə kəlməyə. Xainlər onlar aldanacaq. Onu mən niyə verirəm ki? Üçüncü qrup qayıtdı, Ələnəsəlam var. Var o insanlar ki, onları da vermək istəyirəm. Baxıram, görəm, onlar ləzzətin, şəhvətin qurbanıdırlar. Ləzzət üçün yaşayırlar, şəhvət üçün yaşayırlar. Üzr istəyirəm xanımlardan dönə-dönə. Elmi var, savadı var, pulu var, varı var öz yerində. Məlumat Allah verib ona, amma indi məlumatından sui-istifadə edir, şəhvətinə xərcləyir. Birini alır, birini boşayır. Halaldır. O birisini boşayır, bu birisini alır. Halaldır. Buna ki, görür nüfuz var,
Oradan buradan zengiler kurtardı gitti, düştü tora. Elmi var. Şehvetin kurbanıdır. Böyle insana elim vermirler. Çünkü azdırar cemiyeti. Çünkü o satarsa bak, üzür haklılık edirəm. Bir dənə günaha, bildiz hansı günaha deyirəm. Həm dinini, həm özünün mənəviyyatını. Belə insana elə vermirlər. Dedi, dördüncü qrupu da görmüşəm. Əli Kumeylə deyir, Kumeyl. Amma onlara necə verim ki, onlar sərvətin, dövlətin qurbanıdır. Verərəm onlara pulu, varı, dövləti. Sabah sərvətli gələr, sərvətliyə hədər gedər. Bəzi insanlar belə daxı imkanlı ilə oturanda onun xeyrinə ailər deyir. Fəqirlə oturanda onun xeyrinə deyir. Qadınlarla oturub danışanda qadınları tərifləyir. Kişilərlə oturanda kişiləri tərifləyir. Xal qazanır. İnsan haqqın tərəfdarı olmalıdır. Ha, qadınları tərifləsin ki, nüfuz qazansın onun yanında. Kişiləri tərifləsin ki, kişilərin yanında. Yox, haqq üçün yaşa. Haqqı təriflə. Haqq üçün insan yaşayanda Allah ucaldır. İnsan gələk belə də olmasın. Bu cümlə də yaşamasın. Axır cümləm bu cümə. Əleyhissalam belə buyurdu. Dedi, kəzalikə bimu'til elm yamu'tul elm bimu'ti hamilihi. Deyir, bax, belə olduğu təqdirdə adam tapa bilməsəm elmimi verim. Alim adam tapa bilmədi ki, elmini versin. Alim özü ölməklə elmi də dəfin olub gedər. Vay o gündən. Vay o gündən ki, bir dənə də qəbir daşı qoyalar, deyərlər, bu elmdir. Elm dəfin oldu. Alim dəfin olar, elm dəfin olmamalıdır. Alimdən yararlananlar, alimin hələ orada burada, hələ deməklə deyir, o belədir, bu belədir, bu belədir. O alimin 100 dənə düşməni var, bəsdir özünə. Ondan nəsə öyrən, nəsə qazan. Allah rəhmət eləsin. Cəvahir kitabının sahibi, cəvahir tələbələri görürəm, gözüm deyir burada. Onlar bilirlər cəvahir hansı kitabdır, müştəhidlərin stolüstü kitabıdır. Onun müəllifi dünyasını deyişəndə Bağdatda bir nəfər var idi, ağlayırdı, ağlayırdı. O qədər ağladı, sərvətli tacir idi. O qədər ağladı, ağladı, ağladı. Axır deyir, o cəvahir kitabının sahibinin övladları gəldi, dedi ki, atamız dünyasını deyişib başa düşürük. Sən niyə bu qədər ağlayırsan? Dedi, vallahi o şeyxə görə ağlamıram mən. O şeyx işin gördü, getdi. Mən özümə ağlayıram. Ki qiyamət günü, Rəsul-ı Əkrəm gələdi yana qabağımda, başımın üstündə. Deyə o alim özü də öldü, elmi də dəfin oldu, getdi. Bəs siz hara baxırdınız? Niyə pulunuzu elmə sərf eləmirdiniz? Niyə oxuya bilənlər oxumadılar, o elmdən yararlanmadılar? Mən ondan qorxuram. Elm dəfin olsun, getsin. Elmin də üstünə torpağı töksünlər. Bir dənə daş qoysunlar. Elm öldü. Allah o gündən uzaq, biz uzaq eləsin inşallah. Allahumma inna nes'aluka